28 oktyabr Şamaxı Doppler radarının 250 km radiusda saat 14 müşahidə məlumatlarına görə yağmursuz hava şəraiti müşahidə olunur. Bəzi Şərq rayonlarında yağıntı bulutları izlənilir. Bakıda və Abşeron yarımadasında da dəyişkən bulutlu hava şəraiti müşahidə olunur. Külək müşahidələrinə əsasən mülayim şimal-şərq küləyi əsir. Yaxın saatlarda bəzi şərq rayonlarında qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Bakıda və Abşeron yarımadasında isə hava şəraitinin dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı var.